düşəcəkləri yer cəhənnəmdir. İman gətirib yaxşı işlər görənləri Rəbbi iman gətirdiklərinə görə hidayətə qovuşdurar. Bol nemətli nəyim cənnətlərində onların qəsirləri, köşkləri altından çaylar axar. Onların oradakı duası, Pərvərdigara, sən paksan, müqəddəssən. Orada salamlaşması, salam. Duası, həmd olsun aləmlərin Rəbbi Allaha sözləridir. Əgər Allah insanlara xeyri tezliklə istədikləri kimi, şəri də o tezliklə versəydi, şübhəsiz ki, əcəlləri çoxdan tamam olmuşdu. Bizimlə qarşılaşacaqlarına ümid etməyənləri, öz azğınlıqları içərisində şaşkın bir vəziyyətdə qoyarıq. İnsana bir sıxıntı üz verən zaman, uzananda da, oturanda da, ayaq üstə duranda da bizə dua edər. Lakin onu sıxıntıdan qurtardıqda, ondan ötürü bizə heç dua etməmiş kimi çıxıb gedər. Həddi aşanları etdikləri əməllər beləcə yaxşı göstərildi. Sizdən əvvəl neçə-neçə nəsilləri, peyğəmbərləri özlərinə açıq-aşkar möcüzələr gətirdikləri halda, zülm etdikləri və iman gətirəsi olmadıqları üçün məhv etdik. Biz günahkarları belə cəzalandırırıq. Onların ardınca yeryüzünün varisləri sizi təyin etdik ki, görək özünüzü necə aparacaqsınız. Müşriklərə ayələrimiz açıq-aydın oxunduğu zaman bizimlə qarşılaşacaqlarına ümid etməyənlər bundan ayrı bir Quran gətir və ya onu dəyişdir deyərlər. Onlara de, mən onu öz başına dəyişə bilmərəm. Mən ancaq mənə gələn vəhyə tabi oluram. Əgər Rəbbimə asi olsam, böyük günün əzabından qorxuram. De, əgər Allah istəsəydi, mən onu sizə oxumazdım və Allah da onu sizə bildirməzdi. Mən ondan qabaq sizin aranızda ömür sürmüşəm. Məyər dərk etmirsinizmi? Allaha iftira yaxan, onun ayələrini yalan hesab edən adamdan daha zalim kim ola bilər? Günahkarlar nicat tapa bilməzlər. Onlar Allahı qoyub, özlərinə nə bir xeyir, nə də bir zərər verə bilən bütlərə ibadət edir və bunlar Allah yanında bizdən ötürü şəfayət edənlərdir deyirlər. De, Allaha göylərdə və yerdə bilmədiyi bir şeyi mi xəbər verirsiniz? Allah özünə şərik qoşulan bütlərdən uzaqdır və ucadır. İnsanlar ancaq tək bir ümmət idilər, sonra ayrıldılar. Əgər Rəbbin tərəfindən öncə bir söz, ilahi hökm olmasaydı, sorğu sual və cəza qiyamətə saxlanılmasaydı, İxtilafda oldukları məsələlər barəsində aralarında dərhal hökm verilmişdi. Müşriklər, barı Peyğəmbərə Rəbbi tərəfindən bir möcüzə nazil ediləydi deyirlər. Onlara belə cavab ver. Qeyb ancaq Allaha məxsusdur. Elə isə Allahın əzabını gözləyin. Doğrusu, mən də sizinlə birlikdə gözləyənlərdənəm. İnsanların başına gələn bir müsibətdən sonra onlara bir mərhəmət dadızdırsaq, dərhal hilə qurmağa girişərlər. De, Allah daha tədbirlidir. Şübhəsiz ki, elçilərimiz qurduğunuz hilələri yazırlar. Sizi suda və quruda gəzdirən odur. Siz gəmidə olduğunuz, gəmilər gözəl bir külək vasitəsilə içərisində olanlara apardığı, onlar da sevindikləri vaxt, birdən fırtına qopub, dalğalar hər tərəfdən gəmilərin üzərinə hücum etdikdə və müsafirlər dalğaların onları bürüdüyünü başa düşdükdə, sidq ürəkdən Allahın dininə sarılaraq, Ona belə dua edərlər. Əgər bizi bu təhlükədən qurtarsan, sənə şükür edənlərdən olarıq. Onları xilas edincə, yer üzündə haqsız yerə zülm etməyə, azğınlığa başlayarlar. Ey insanlar! Etdiyiniz zülm, haqsızlıq, fani dünya malı kimi öz əleyhinizədir. Sonra huzurumuza qayıdacaqsınız. Biz də nə etdiklərinizi sizə xəbər verəcəyik. Həqiqətən dünya həyatı göydən indirdiyimiz yağmura bənzər ki, Onunla yeryüzündə insanların və heyvanların yiyəcəyi bitkilər yetişib bir-birinə qatışar. Nəhayət, yeryüzü bəzəklənib süsləndiyi və sakinləri də yığmağa qadir olduqlarını zənn etdikləri vaxt, gecə yaxud gündüz əmrimiz, bəlamız gələr və biz onu dünən üzərində bol məhsul olmamış kimi biçilmiş bir hala gətirərik. Biz ayələrimizi düşünən bir ümmət üçün belə ətraflı izah edirik. Allah bəndələrini əminamanlıq yurduna çağırır və istədiyini doğru yola salır. Yaxşı işlər görənləri cənnət və daha artıq mükafat gözləyir. Onların üzünə nə bir toz, ləkə, nə də bir zillət qonar. Onlar cənnətlikdilər və orada əbədi qalacaqlar. Günah qazananlara günahları qədər cəza verilər. Onları zillət basar.
Onları Allah'ın hesabından heç kəs qurtara bilməz. Onların üzü sanki gecənin zülmət parçaları ilə örtülmüşdür. Onlar cəhənnəmlikdilər. Özləri də orada əbədi qalacaqlar. O gün onların hamısını haqq hesab çəkmək üçün bir yerə yığacaq. Sonra müşrikləri, siz də, Allaha qoşduğunuz şərikləriniz də yerinizdə durun deyəcək. Və onları ayıracağıq. Şərikləri dilə gəlib deyəcəklər. Siz bizə ibadət etmirdiniz. Sizinlə bizə aramızda təkcə Allahın şahid olması yetər. Biz sizin bizə ibadət etməyinizdən xəbərsiz idik. Orada hər kəs əvvəlcə gördüyü iş barəsində xəbər verəcək və həqiqi ixtiyar sahibi olan Allahın hüzuruna qaytarılacaqdır. Uydurub düzəltdikləri bütlər isə onlardan uzaqlaşıb qeyb olacaqlar. Ya Rəsulum, de, sizə göydən və yerdən kim ruzi verir? Qulaqlara və gözlərə sahib olan kimdir? Ölüdən diri, diridən ölü çıxardan kimdir? Hər işi düzüb qoşan kimdir? Onlar Allahdır deyəcəklər. De, bəs onda Allahdan qorxmursunuz? O, sizin həqiqi Rəbbiniz olan Allahdır. Artıq haqdan sonra zəlalətdən başqa nə qalır? Belə isə haqdan necə döndərilirsiniz? Fasiqlərin iman gətirməyəcəkləri barədə Rəbbinin sözü belə gerçək oldu. Ya Rəsulum, de, məxluqu yoxdan yaradan, sonra onu öldürüb yenidən həyata qaytara bilən bir kəs varmı? De, Allah məxluqu yoxdan yaradır. Öldükdən sonra onu yenidən dirildib əvvəlki halına qaytarır. Elə isə, haqdan necə döndərilirsiniz? De, şərikləriniz içərisində haq yola yönəldə bilən bir kimsə varmı? De, Allah haq yola yönəldir. Belə olduqda, doğru yola yönəldən kəs arxasınca gedilməyə daha çox layiqdir. Yoxsa doğru yol göstərilmədikcə, özü onu tapa bilməyən kəs, sizə nə olub, necə mühakimə yürüdürsünüz? Onların əksəriyyəti ancaq zənnə uyar. Zənn isə əsla həqiqət ola bilməz. Allah nələr etməkdə olduğunuzu biləndir. Bu, Quran, Allahdan başqasına yalandan aid edilə bilməz. Lakin o, özündən əvvəlkiləri təsdiq və kitabı ətraflı izah edər. Onun aləmlərin Rəbbi tərəfindən nazil edilməsinə heç bir şübhə yoxdur. Yoxsa Peyğəmbər onu özündən uydurdu deyirlər. De, əgər doğru deyirsinizsə, ona bənzər bir surə gətirin və Allahdan başqa kimə gücünüz çatırsa, onu da köməyə çağırın. Xeyr, o kafirlər elmini qavraya bilmədikləri və hələ yozumu onlara gəlib çatmamış Quranı yalan hesab etdilər. Onlardan əvvəlkilər də təkzib etmişdilər. Bir gör zalimlərin axırı necə oldu? Kafirlər içərisində ona, Qurana inanan da var, inanmayan da. Rəbbin fitnə fəsad törədənləri daha yaxşı tanıyandır. Ya Rəsulum, əgər səni yalançı hesab etsələr, de, mənim əməlim mənə, sizin əməliniz isə sizə aiddir. Mənim etdiyim əməllərin sizə, sizin etdiyiniz əməllərin mənə heç bir dəxli yoxdur. Onların içərisində səni dinləyənlər də vardır. Onu ağlı kəsməz, anlamaz şarlara sən meşittirə biləcəksən. Onların içərisində sənə baxanlar da vardır. Bəsirəti olmayan körlara doğru yolu sən mi göstərə biləcəksən? Həqiqətən Allah insanlara zərrəcə zülm etməz. Lakin insanlar özləri özlərinə zülm edərlər. Allah müşrikləri gündüz bir saat belə dünyada olmamışlar kimi bir yerə toplayacağı gün, onlar bir-birini tanıyacaqlar. Allahla qarşılaşacaqlarını yalan hesab edənlər, sözsüz ki, ziyana uğrayacaqlar. Onlar heç doğru yolda da deyildilər. Kafirlərə vəd etdiyimiz əzabın bir qismini sənə dünyada göstərsək də, yaxud ondan əvvəl səni ahirətə qovuşdursaq, canını alsaq da, bil ki, onların axır dönüşü bizədir. Allah onların nə etdiklərinə şahiddir. Hər ümmətin bir peyğəmbəri vardır. Onlara Peyğəmbər gəldiyi zaman, aralarında ədalətlə hökm olunar və onlara zülm edilməz. Əgər doğru danışırsınızsa, bu vəd etdiyiniz qiyamət nə vaxt olacaq deyə soruşarlar. De, Allahın istədiyindən başqa mən özümə nə bir xeyir, nə də bir zərər verə bilərəm. Hər ümmətin bir əcəl vaxtı vardır. Onların əcəli gəlib çatdıqda, bircə saat belə nə geri qalar, nə də irəli keçərlər. De, bir deyin görək, əgər Allahın əzabı sizə gecə, yaxud gündüz gəlsə, nə edərsiniz? Günahkarlar buna niyə tələsirlər? O əzab gəldikdən sonra mı ona inanacaqsınız? İndi mi?
Halbuki siz onun tez gəlməsini istəyirsiniz. Sonra zülm edənlərə, dadın əbədi əzabı, siz ancaq qazandığınız günahlara görə cəzalandırılırsınız, deyiləcək. Səndən o, bizi qorxutduğun əzab və ya qiyamət günü doğrudurmu deyə təbər alacaqlar. Onlara belə cavab ver. Rəbbimə and olsun ki, o doğrudur. Siz ondan canınızı qurtara bilməzsiniz. Əgər zülm etmiş bir şəxs, yer üzündə olan hər şeyə sahib olsaydı, onu Allahın əzabından qurtarmaq üçün fidyə verərdi. Onlar əzabı gördükləri zaman için-için peşman olarlar. İnsanlar arasında ədalətlə hökm olunar. Onlara zülm edilməz. Bilin ki, göylərdə və yerdə nə varsa, hamısı Allahındır. Xəbəriniz olsun ki, Allahın vədi haqdır. Lakin əksəriyyəti bilməz. Dirildən də, öldürən